O, 20-ci əsrin ən nüfuzlu şəxsiyyətlərindən hesab olunur. İkinci Dünya müharibəsinin qəhrəmanı, Alman generallarının qorxulu yuxusu, bütün Sovet liderlərinin çəkindiyi adam, qadınların sevimlisi. Xalq arasında hər zaman böyük sevgi ilə xatırlanan, amma eyni zamanda bilinən və bilinməyən kifayət qədər yanlışları olan böyük insan, qələbə marşalı Georgi Zhukov. Kanala abunə olduqdan sonra bildiriş zəngini açsanız, paylaşılan bütün videolardan dərhal xəbər tutacaqsınız. (24 iyun 1945-ci il) Moskvadakı Qırmızı Meydanda SSR-nin Böyük Vətən müharibəsində faşist Almaniyası üzərində qələbəsinə həsr olunan ilk və ən məşhur parad baş tutur. 30 mindən çox hərbçinin iştirak etdiyi təntənəli paradın komandanı Marşal Konstantin Rokosovskidir. Paradı ağ at üzərində qəbul edən isə Sovet İttifaqı marşalı, xalqın sevimlisi Georgi Zhukovdur. Şöhrətinin zirvəsində olan marşal bir müddət sonra Stalin və ətrafı tərəfindən təqiblərə məruz qalaraq vəzifəsindən uzaqlaşdırılacaqdır. Georgi Zhukov 1896-cı ildə Rusiyanın Kaluga vilayətinin Strelkovka kəndində anadan olub. Uşaq yaşlarından başlayaraq əvvəlcə doğma kəndində, daha sonra Moskvada müxtəlif işlərdə çalışır. Birinci Dünya müharibəsi başlayandan sonra orduya çağırılan Zhukovun karyera yüksəlişi də elə buradan başlayır. 1917-ci il Oktyabr inqilabından sonra Bolşevik partiyasının üzvü olaraq Qırmızı Orduya qoşulur. 1918-1921-ci illərdə Rusiya vətəndaş müharibəsi dövründə xüsusi fəallıq göstərir. Lakin onun hərbi fəaliyyətinin zirvəsi İkinci Dünya müharibəsindəki rolu olur. 1941-ci ilin 22 iyun tarixində Almaniya SSR-yə hücum edir. Yıldırım sürətli müharibə strategiyasına əsaslanan Alman qoşunları qəfil zərbə ilə Sovet ordusunu ciddi məğlubiyyətə uğradır. Cəmi bir neçə həftəyə Almanlar Kiyev və Leningrad şəhərlərini mühasirəyə alırlar. 29 iyul tarixində Kremldə keçirilən müşavirədə ordunun baş qərargah rəisi Zhukov qoşunların Kiyev şəhərindən geri çəkilməsini təklif edir. Və bu addımın atılmasının zəruriliyini də Stalinə məntiqi şəkildə əsaslandırır. Zhukovun az qala göstəriş formasında dediyi fikir Stalini özündən çıxarır. Yoldaş Zhukov, siz bu axmaq fikirlərinizlə Kiyevi təslim etməyə özünüzdə necə cürət tapırsınız? Zhukov isə təmkinli şəkildə cavab verir. Yoldaş Stalin, əgər mən bir baş qərargah rəisi kimi axmaq fikirlər deyirəmsə, deməli öz yerimdə deyiləm. Xahiş edirəm vəzifədən azad edilməyim üçün göstəriş verəsiniz. Beləliklə, Zhukov baş qərargah rəisi vəzifəsindən azad olunaraq Leningrad cəbhəsinə göndərilir. Amma sonralar məlum olur ki, fikirlərində həmişə qətiyyətli olan və qarşısındakının kimliyindən asılı olmayaraq sözünü deməyə bacaran Zhukov həmin müşavirədəki fikirlərində də yanılmayıb. Sentyabr ayında Alman ordusu Kiyevi tutur və 600 mindən çox Sovet hərbçisi əsir götürülür. Payızda artıq Almanlar Moskva ətrafında qərarlaşanda çıxış yolu tapmaqda çətinlik çəkən Stalin Zhukovu köməyə çağırır və şəhərin müdafiəsini ona tapşırır. Oktyabrın 16-sında paytaxtın köçürülməsi haqqında qərara imza atdıqdan sonra Stalin Zhukovdan soruşur. Yoldaş Zhukov, sizcə qoşunlarımız Moskvanı saxlaya biləcəkmi? Zhukov yenə özündən əmin şəkildə cavab verir. Yoldaş Stalin, mən buna şübhə etmirəm. Biz Moskvanı Almanlara verməyəcəyik. Zhukovun bu qətiyyətli cavabı Stalini təsirləndirir. Rəhbər ona inanaraq Moskvanı tərk etmir. Bəli, Stalin müharibənin ən ağır vaxtlarında Moskvanı tərk etmədi kimi az qala şüara çevriləcək həmin ifadə məhz Zhukovun qətiyyətinin məhsuludur. Stalin Zhukova inanırdı. Bilirdi ki, Zhukov olan yerdə qələbə var. Digər yüksək çinli hərbçilər və məmurlar bir yana idi, Zhukov isə bir yana. Stalin ali başkomandan kimi Zhukovu özünə muavin seçmişdi.
Jukov yeganə şəxs idi ki, təxirəsalınmaz qərarların verilməsində Stalinin adından danışmaq səlahiyyəti var idi. Müharibə illərində istər ön, istərsə də arxa cəbhədə həll edici sözü Jukov deyirdi və heç bir müzakirəyə yer qoymamaq üçün əlavə edirdi. Birinci ilə razılaşdırılıb. Moskva ətrafındakı döyüş, Stalingrad əməliyyatı, Berlinin alınması, bütün bunlar Marşal Jukovun adı ilə bağlıdır. Müharibə ərzində Jukov hansı cəbhəyə gedərdisə, almanlar artıq əmin olurdular ki, tezliklə Sovet qoşunları hücuma keçəcək. Əlbəttə, bu qələbələr də asan başa gəlməyib. Marşal Jukovun rəhbərlik etdiyi hərbi əməliyyatlar zamanı 100 minlərlə hərbçi itirilib. Bəziləri hesab edirdilər ki, onun qazandığı qələbələrin əksəriyyəti pir qələbəsi olub. Məsələn, elə olub ki, bir adsız təpəni almaq üçün Marşal heç bir ehtiyac olmadan bir diviziya əskəri qırğına verib. Həmin əməliyyatlarda iştirak edib sağ qalan bəzi veteranlar indi də bu addımlarına görə ona lənət oxuyurlar. Marşalın nüfuzuna xələl gətirən daha bir fakt isə onun Berlinin və digər Almaniya şəhərlərinin qarət olunması barədə şifahi əmr verməsi idi. Tarixi faktlar da sübut edir ki, Almaniya işğal olunduqdan sonra Sovet əskərləri günlərlə şəhəri qarət edib, minlərlə qadın zorlanıb, işgəncələrə məruz qalıb. Bundan başqa, Marşal Jukov Almaniyadan özü üçün 19 vaqon qənimət gətirmişdi. Bu qənimətlər arasında qızıl zinət əşyaları, xəz kürklər, Almanların evlərindən götürülən pianolar, müxtəlif geyimlər, hətta Mercedes markalı avtomobil də var idi. Müharibədən sonra Jukov Almaniyada Sovet İttifaqı zonasının ali hərbi komandiri olur. 1946-cı ildə o quru qoşunlarının baş komandanı təyin olunur. Artıq Marşal şöhrətinin zirvəsindədir və heç kim onun bu vəzifədən tezliklə enə biləcəyini ehtimal belə eləmir. Jukovun bu şöhrəti hər şeyə şübhə ilə yanaşan Stalini ona da ehtiyatla yanaşmağa məcbur edir. Əslində hər şey müharibədən dərhal sonra başlamışdı. Berlin əməliyyatının komandanı Jukov Qərb mətbuatında Stalinin varisi olaraq göstərilirdi. Bundan başqa, 1945-ci ilin yayında Potsdamda böyük üçlüyün görüşü zamanı maraqlı hadisə baş vermişdi. İngiltərə səfirliyində Winston Churchillin qəbulunda Amerika Birləşmiş Ştatları prezidenti Truman Stalinin şərəfinə badə qaldırır. Churchill isə badəsini qaldıraraq bunu Stalinin yox, Jukovun şərəfinə içməyi təklif edir. Stalin gülümsəyərək qədəhi başına çəkir və axıracan içir. Amma əlbəttə ki, bu hadisəni yadından çıxarmır. 1946-cı ildən başlayaraq Jukovun başının üstünü qara buludlar alır. Daxili İşlər naziri Lavrenti Beriya və Dövlət Təhlükəsizliyi naziri Viktor Abakumov onun haqqında kompromatlar hazırlamağa başlayırlar. Stalin bütün rəhbər vəzifəlilərin iştirak etdiyi Ali Hərbi Şuranın iclasında Jukovu sərt şəkildə danlayır və onun elə iclas zalında həbsi gözlənilir. Amma bu vaxt Sovet tarixi üçün gözlənilməz bir hadisə baş verir. Bir neçə marşal Jukovun müdafiəsinə qalxır. Bu Stalini o qədər təəccübləndirir ki, o geri çəkilmək məcburiyyətində qalır. Jukovu quru qoşunlarının baş komandanı vəzifəsindən azad edərək Odessa hərbi dairə rəisi təyin edib mərkəzdən uzaqlaşdırırlar. 1947-ci ildə o partiyanın mərkəzi komitəsinin üzvlüyünə namizədlər siyahısından da çıxarılır. Daha sonra Jukov Urala göndərilir və 1952-ci ilə qədər orada işləyir. Stalinin ölümündən sonra Jukov Müdafiə nazirinin birinci müavini vəzifəsinə təyin olunur. Moskvada isə Beriya və Xruşov arasında hakimiyyət üstündə siyasi mübarizə başlayır. Lakin ordunun dəstəyi olmadan heç kim hakimiyyəti ələ keçirə bilməzdi. Ona görə də hər ikisi orduda böyük nüfuz sahibi olan qələbə marşalını öz tərəfinə çəkmək istəyir. Vaxtilə Beriyanın onu həbs etdirməsi üçün əlindən gələni etdiyini bilən Jukov Xruşovun yanında yer alır. 1953-cü ilin yayında o özünün generallar qrupu ilə birlikdə Mərkəzi Komitə Rəyasət Heyətinin iclasındaca Daxili İşlər naziri Beriyanı həbs edir. Bu çevriliş Marşal Jukovun karyerasında yeni yüksəliş dövrünün əsasını qoyur. O, Mərkəzi Komitə Rəyasət Heyətinin üzvlüyünə seçilir və daha sonra SSR-nin Müdafiə naziri təyin olunur.
1957-ci ildə Mərkəzi Komitə Rəyasət Heyətinin üzvləri bu dəfə Xruşova qarşı çevriliş hazırlayır və onu vəzifəsindən azad etmək istəyirlər. Lakin Jhukovun iclasa gəlişi həlledici rol oynayır. O, Xruşovun müdafiəsinə qalxır. Əgər bugünkü iclasda yoldaş Xruşovun vəzifədən azad edilməsi barədə qərar qəbul edilsə, onda mən birbaşa orduya və xalqa müraciət edəcəm. Bu sözlərlə Marşal Jhukov çevrilişin qarşısını alır. Onun işlətdiyi bu cümlə təkcə rəyasət heyətini yox, elə Xruşovun özünü də qorxuya salmışdı. Necə yəni orduya və xalqa müraciət edəcəm? Belə çıxırdı ki, ordu və xalq Jhukovun bir cümləsi ilə hər şeyi edər. Elə bu ifadə onun sonunu gətirir. Cəmi bir neçə ay sonra Jhukovu hərbi çevrilişə cəhddə ittiham edərək bütün vəzifələrindən azad edib təqaüdə göndərirlər və bir daha heç bir vəzifə vermirlər. 1964-cü ildə Nikita Xruşova qarşı daha bir çevriliş cəhdi olur. Amma bu dəfə onu heç kəs müdafiə etmir və o tutduğu vəzifədən azad edilir. Xruşovdan sonra hakimiyyətə gələn Leonid Brejnev də Jhukovu heç bir vəzifəyə təyin etmir. Onu tez-tez Kremlə tədbirlərə dəvət edirlər. Müxtəlif rəsmi görüşlər keçirir, müharibə mövzulu filmlərdə məsləhətçi kimi iştirak edir. Amma yenə də heç bir iş vermirlər. 1969-cu ildə Georgi Jhukovun Xatirələr və Düşüncələr adlı kitabı çap edilir. Lakin kitabın işıq üzü görməsi də problemə çevrilmişdi. Əlyazmalar nəşriyyata veriləndən sonra nüsxələri Mərkəzi Komitəyə göndərilir. Dəfələrlə müzakirə olunur, dəyişikliklər edilir, lakin son qərar verilmir. Çapı bir neçə il gecikdirilən kitabın əlyazmalarının bir neçə nüsxəsinin qərb ölkələrinə getməsi Kremli əməlli başlı narahat eləyir. Onlar kitabın qərbdə daha tez çap olunmasından ehtiyat edərək nəhayət öz razılıqlarını verirlər. Kitab SSR-də bomba effekti yaradır. Cəmi bir neçə günə bütün nüsxələr satılır və nəşriyyat kitabı yenidən çap etdirmək məcburiyyətində qalır. Bu, xalqın qələbə marşalına nə qədər dəyər verdiyinin göstəricisi idi. Siyasi və hərbi fəaliyyəti kimi Jhukovun şəxsi həyatı da kifayət qədər mürəkkəb olub. O, 2 dəfə ailə həyatı qurub. Birinci arvadından 3 qızı, ikincidən isə bir qızı olub. Marşalın eyni zamanda bir neçə məşuqəsinin də olduğu məlumdur. Georgi Jhukov 1974-cü ildə 77 yaşında keçirdiyi infarktdan sonra vəfat eləyir. Marşalın yandırılmış nəşinin külü Kreml divarlarına yerləşdirilərək üzərinə mərmərdən xatirə lövhəsi vurulur. Marşal Jhukov haqqında bir çox kitablar, filmlər, seriallar işıq üzü görür. 4 dəfə Sovet İttifaqı qəhrəmanı, 2 dəfə Qələbə ordeni, 6 dəfə Lenin ordeni, 3 dəfə Qırmızı Bayraq ordeni və saysız hesabsız başqa mükafatları olan Georgi Jhukov xalqın yaddaşında ən çox bir adla yadda qalıb: Qələbə marşalı. Videonu bəyəndinizsə like edin, dostlarınızla paylaşın və yeni videolardan xəbərdar olmaq üçün kanala abunə olun. Bu bizim üçün çox önəmlidir. Bəs sizcə Jhukova qarşı bu qədər təqiblər olmasaydı, o SSR lideri ola bilərdimi? Bu barədə fikirlərinizi rəylərdə bizimlə bölüşün. Növbəti videoda görüşərik. Sağlıqla qalın.